Rusiyanın yeni dövrünə qədəm qoyur. Uzun sürən daxili çəkişmələrdən sonra rəsmi Kiyev yeni parlamentini formalaşdırmağa çalışır. Siyasi münasibətlərinin soyuq olduğu Rusiya isə Ukraynanın yeni parlamenti ilə əməkdaşlığa hazır olduğu ismarcını verib. Bu ismarış Rusiyanın Dövlət Dumasının deputatlarından gəlib. Ukrayna ilə bağlı işçi qrupun toplantısında Dumanın spikeri Sergey Narişkin yeni qurulan parlamentin ölümcül vətəndaş müharibəsinin dayandırılması, böhranın aradan qaldırılması, həmçinin iki ölkə arasında dialoqun bərpa olunmasına öz töhfələrini verəcəyini ümid etdiklərini deyib. Rusiya Dumasının beynəlxalq məsələlər üzrə komitəsinin sədri Aleksey Puşkov isə yeni parlamentə o qədər də xoş olmayan bir ismarış göndərib. O deyib ki, əgər onlar Ukraynanın bərpasına nail olmaq istəyirlərsə, həm Rusiya, həm də Avropa Birliyinə qulaq asmalıdırlar. Ukraynanın keçmiş baş naziri Yuliya Timoşenko isə nəhayət siyasi proseslərdə bir mövqe tutmaq qərarına gəlib. O, sədrliyi etdiyi partiyanın koalisyon hökumətə qoşulmağa hazır olduğunu bəyan edib. Maraqlısı isə odur ki, Timoşenko dövlət vəzifəsini tutmaq arzusunda olmadığını da dilə gətirib. Bu arada Ukraynanın hazırki baş naziri Arseniy Yatsenyuk hökumət başçısı vəzifəsində qalmaq niyyətində olduğunu ifadə edib. Yatsenyuk gələcək koalisiya müxalifət bloku istisna olmaqla seçkilərdə iştirak eləmiş bütün partiyaların daxil edilməsini vacib sayıb. Mən yeni koalisiyanı Avropalı-Ukrayna adlandırmağı təklif edirəm. Bu maydanda toplaşan həmin insanların xatirinədir. Ukrayna ilə Avropa Birliyi arasında saziş reallaşdırmaq, Ukraynanı Avropa dövlətinə çevirmək lazımdır. İnsanlar bizdən bunu gözləyir.